Allah şifa versin sizə. Oğlum üçün mənim olsun. Allah şifa versin. Necəsən? Yəni, belə birdən bir xəstədən, soyuq, bir yəkisində. Olar mı oturmaqdır? Neymişsən biz? Allah şifa versin. Yastığın cüngül olsun. Biz sən həmişə ayaqda, həmişə səhnələrdə, həmişə rayonda, necə deyim, diqqət mərkəzində görmüşdür. Onu belə görmək istəməzdik, amma yenə Allah şəfa versin. Nəsə bir edə biləcəyimiz varmı? Bir kömək, yardım, nəsə? Yenə dualar, yenə dualarımız səndəndir ki, tez sağlasan, yastığın yüngül olsun. Yanı ayaqlarınız bağlı olsun, çox sağ olun. Nə deyin də həkimlər, nə vaxt keçəcək bu təzik, bu... Bu ayın axtarında bir varsa. İnşallah, inşallah. Tez sağal, biz sənin xətrini çox istəyirik. Sən bizim qalxımızın dəyərli oğullarındansan, istedadlı gənclərimizdənsən. Biz səni həmişə səhnədə görmək istəyirik. Dostlar sənin üçün çox dağır. Sağ olsun, sizə xoş gəlirsiniz. Sağ olun, sağ olun. Allah razı olsun.